Prodüser, Tarık Əliyev her şey daxil verilişinin bağlanması ile açıklama verip, akşam aza müzahibə veren Tolik verilişin bağlanma səbəbini qısa şərh edib. Elza xanım, Mətanət xanımın oxuduğu mahnıdan sitat gətirdi. Dedi ki, Mətanət at ola ola özünü ulaqların yerinə qoyur. Bu da Mətanət xanımın xoşuna gəlmədi və qeyri-etik söz istifadə etdi. Veriliş bitən kimi iclas oldu. Murad müəllim gəldi və qərar verildi. Prodüser proqramının bağlanmasında birbaşa müğənnilərin günahkar olduğunu bildirib. Sizin hər birinizi yaxşı tanıyıram. Bu dəfə sizin tərbiyəsizliyinizin qurbanı oldum. Tarix eyni zamanda işdən çıxarılmadığını və yeni verilişlə tamaşaçı qarşısına çıxacağını da qeyd edib.